Sağ ol, hər vaxtınız xeyir. Çərşənbə günü saat 22 efirdə Aqronomdur. Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutundan bu il yağan yağıntılar nəticəsində taxıl bol, meyvələrin məhsuldarlığının nisbətən az olacağı bildirilir. Bu fikirləri yazın ilk günlərində ölkə ərazisinə düşən yağıntı və əsən külək nəticəsində çiçəkləyən ağacların çiçəklərini tökməsi faktı da təsdiqləyir. Digər tərəfdən Aran bölgəsində 2000 hektara yaxın nar bağının məhv olması da daxili bazara təsirsiz ötüşməyəcək. Ərazidə əməkdaşlarımız çəkiliş aparıb. Kürdəmir və Ağsu rayonlarında nar bağlarında ağaclar quruyub. Hər il yaz aylarında çiçək açan ağaclar indi sanki qış görkəmindədir. Ağacların qurumasına səbəb kimi isə qış mövsümündə havaların normadan artıq şaxtalı keçməsi göstərilir. Həmən don vurmanın nəticəsidir ki, bu ağac yarpaqlamayıb. Demək, burada yarpaq yoxdursa, qidarlılığı yoxdur, çiçəklənmə də getməyəcək. Meyvə də olmayacaq. Hazırda nar ağaclarının gövdələri qaralıb, bar verən budaqlar isə quruyub. 160 hektara yaxın nar bağı olan Kürdəmir rayonunun Yenikənd kənd sakini Qalası Məmmədov ağaclarda belə kütləvi qurumanın ilk dəfə baş vermədiyini deyir. Əvvəllər haradasa, məsələ, 30-40 il bundan qabaq, demək 60-cı illərdə, məsələ, mənim yadıma gəlir, 60-cı illərdə qış qüvvəli keçib, o illərdə, məsələ, Narbağda, Üzümbağda, Əncirdə, məsələ, Həyətiyanı sahələrdə, Əncirdə tamamilə yer üstü hissələr məhv olmuşdu. Belə getsə, əvvəlki illərdə hər biri 30-50 kiloqram arasında məhsul verən nar ağaclarından bu il məhsul əldə etmək mümkün olmayacaq. Bağbanlar hesab edirlər ki, 8-9 il bundan öncə böyük zəhmət və xeyli xərc bahasına əkilən nar ağaclarının bu vəziyyətə düşməsi isə onların ziyanla üzləşməsinə gətirib çıxardacaq. Bildirək ki, son 10 il ərzində təkcə Kürdəmir və Ağsu rayonlarında 5000 hektar ərazidə yeni nar bağı salınıb. İndi bağbanların nar bağlarında yaşanan bu vəziyyətin aradan qaldırılması üçün aidiyyatı qurumların köməyinə ehtiyacları var. Elmir Həsənov, Aqil Əsədov, Kürdəmir, Ağsu xüsusi olaraq aqronom üçün. Bu il Xaçmaz rayonundakı şaftalı və ərik bağlarında məhsuldarlıq aşağı olacaq. Havaların əlverişsiz keçməsi, bundan qaynaqlanan xəstəlik və xəstəliklə mübarizə aparmağa dərmanların baha olması və ya heç olmaması meyvə bağlarında məhsuldarlığın aşağı düşməsinə səbəb olub. Hazırda şaftalı bağlarında göbələk xəstəliyi yayılıb. Fermerlər müxtəlif üsullarla xəstəliyə qarşı mübarizə aparmağa çalışsalar da buna nail ola bilmirlər. Rayonda ərik ağacları əkilən təsərrüfatlarda da vəziyyət ürək açan deyil. Vaxt vardı ölkənin hər bir regionu müəyyən kənd təsərrüfatı istiqaməti üzrə ixtisaslaşmışdı. Ölkənin şimal regionlarında isə əsas prioritet sahə bağçılıq sayılırdı. Lakin son dövrlər bu ənənə unudulmağa başlayıb. Digər tərəfdən isə məsələn bağında şaftalı meyvəsinin yetişdirilməsi ilə məşğul olan təsərrüfatçının bağında son dövrlər alma, armud, ərik, xurma kimi meyvələrə də rast gəlinir. Bunun əsas səbəbi odur ki, təsərrüfatçı bağından yüksək məhsul əldə edəcəyinə əmin deyil. Buna görə də bu üsulla özünü sığortalamaq istəyir. Xaçmazın Nərəcan kəndindəki şaftalı bağlarında son bir neçə ildə məhsuldarlıq xeyli azalıb. Bağ sahibləri bunu xəstəliklərin çoxalması ilə əlaqələndirir. Hazırda isə təsərrüfatlarda göbələk xəstəliyi yayılıb. Fermerlər bu xəstəliyi müalicə etmək üçün göydaş adlanan preparatdan istifadə etdiklərini bildirirlər. Buna baxmayaraq ağacların yarpaqları vaxtından əvvəl məhv olaraq tökülür. 2014-cü illərə kimi yaxşı məhsul alırdıq, dərmanların keyfiyyəti olanda. İndi dərmanların keyfiyyəti zəifdir, xəstəlik baş alıb gedir, məhsuldarlığı da çox aşağı düşür, yox dərəcəsini düşür elə olur keçən il. Misal, bu ildə elə onun xəstəlik çox güclüdür, dərmanların zəifliyindən. Həm də bahalılığından alıb vaxtında ata bilmirik. Son bir neçə ildir bu bitkilərin çiçəklənmə dövründə havanın yağıntılı və soyuq keçməsi xəstəliklərin yayılması üçün əlverişli şərait yaradır. Təsərrüfatçı Bəylər Vəliyev isə vəziyyət belə davam edərsə, növbəti ildən şaftalı bağındakı bütün ağacları kəsəcəyini qeyd edir. Bağçılıq oldu, ala bilmədim dərman, bağ yoxdur demək olar. Şaftalı ağacları yanıb, bütün xəstəliyi basıb ağacları. Bir də bu alüminium tozu deyən xəstəliyi var, o düşür ağaclara. Ona ümumiyyətlə heç bir dərman təsir eləmir. Bu ağacı məcbur olur ki, kökündən kəsək. O da ki, bir ağaca düşdü, demək olar ki, bütün ağaca bağa yayılır o xəstəlik. Onda dərmanı yoxdur. Şaftalı ağacların mövsüm ərzində 7-8 dəfə dərmanlanır. 2 hektara yaxın şaftalı bağı olan Şahzadə Lumanov bildirir ki, bu günə kimi artıq ağacların 3-4 dəfə dərmanlanması lazım idi. Mütəxəssislər isə xəstəliklərin çoxalmasını hava şəraiti ilə əlaqələndirir. Nəm hava şəraitindən əmələ gəlir.
Məsəl üçün, səhərlər özümüz görmüşsünüz, maşınlar gedəndə duman olur yollarda. O duman, həmin duman dənizdən gəlir, gedir yuxarı. O duman böyük, ən pis təsirlən o dumandır. Onun əsas müalicəsi vaxtında dınoq atmaq lazımdır. Dınoq dərmanı. İndi hal-hazırda o da yoxa çıxıb yoxdur. İndi cəmaat qalıb başqa dərmana, məsəl üçün, göydaş atan var, məsəl üçün, cürbəcür dərmanlar. Onu da çoxu adam bilmir, istifadə eləməyib, alır, baha qiymətə dərmanı atır, sonra təsiri də olmur. Rayonda əri ağacları əkilən təsərrüfatlarda da vəziyyət ürək açan deyil. Bağ sahibləri sonuncu dəfə nə vaxt bol məhsul əldə etdiklərini xatırlamırlar. Bizdə məsəl üçün qaysı da kitab dilcə əriydi deyirlər. Məndə əli ağaclar var ki, and olsun Allah, onlar meyvə gətirsə bir ton gətirər. Palıd, qovaq ağacı onun yanında naxaqdır. Kəsməyə də hayfım gəlir. Bu dəqiqə bir dənə əri yoxdur üstündə. Bir dənə. Bilmirik də bu dərman yoxdur. Bəzilər deyirlər ki, spesial dərman var, atırsan gül olanda əri meyvə gətirir. Ekspert Ramiz İskəndərovun problemdən çıxış yolu üçün təklifi də var. Azərbaycanın özündə bu dərman istehsal edən bir zavod yaradılmalıdır mütləq. Əgər biz məhsul almaq istəyiriksə, lap taxıldan tutmuş, almadan tutmuş, armıqda hər şey. Bir dənə zavod olmalıdır, dərman istehsal edilməlidir, öz istehsal. Özü də qiyməti də dövlət özü tənzimləyər. Şaftalı Xaçmaz rayonunda ən çox becərilən meyvələrdəndir. Hazırda rayonda 2500 hektara yaxın şaftalı bağı var ki, bunun da 1200 hektardan çoxu bar verəndir. Sərvar Abdullayev, Murad Əskərov, Xaçmaz. Verilişin əvvəlində də qeyd etdiyim kimi, əgər məhsul az olarsa, bu gələcəkdə daxili bazara da təsirsiz ötüşməyəcək. Daxili bazara təsir isə xaricdə meyvələrin ölkəyə gətirilməsinə zəmin yarada bilər. O da öz növbəsində qiymətlərin qalxmasına təsir edəcək. Bu məsələni diqqətdə saxlamaq və indidən qabaqlayıcı tədbirlərin görülməsinə zərurət yaradır. Yəni, məhsulun az olma ehtimalı yoxdur, belə deyim. Çünki bizdə həm bağların əkin sahəsi genişləndirilir. Mən yəni, bir təsərrüfat ilində 2015-ci ildə 520 hektar əlavə bağ salınıbdır. O da qoşulub əkin dövriyyəsinə və o 144 min hektar sahədən də bar verən sahələrin həcmi genişləndirilibdir. Ona görə də məhsul azalmasından söhbət gedə bilməz, ancaq məhsul artımından. Və bu da bizim həmin yerli bazarımızı, yerli deməli tələbatımızı ödəyəcək, eyni zamanda ixrac etmək imkanlarımız artacaq. Və çünki biz həmin keyfiyyətli, rəqabət qabiliyyətli, ekoloji baxımından təmiz meyvə deməli istehsal edirik, tərəvəz məhsulları istehsal edirik digər ölkələrə ixrac etmək üçün. Və bu son sərəncam da ki, ixracın stimullaşması ilə bağlı bu sərəncam. Çünki nə qədər bizim məhsul istehsalçılarımız məhsul istehsal edib, ixrac etdikləri təqdirdə əlavə dövlət tərəfindən dəstək yardım alırlar. Ona görə də bu da imkan verir ki, bizim məhsul istehsalçılarımız həm məhsulun çeşidini, məhsulun həcmini, eyni zamanda məhsuldarlığı artırmaq imkanı əldə etmiş olsunlar. Bu il iyulun 20-sindən avqustun 5-inədək olan müddətdə Azərbaycanda quraqlığı müşahidə olunacağı gözlənilir. Quraqlığın Kür-Araz ovalığında Saatlı, Sabirabad, Salyan, Biləsuvar, Kürdəmir, İmişli, Neftçala rayonlarında, Qobustanda və Abşeron yarımadasında müşahidə ediləcəyi proqnozlaşdırılır. Aqrar sahəni gözləyəcək təhlükələri nəzərə alsa, qabaqlayıcı tədbirlərin görülməsinə ehtiyac yaranır. Bugün aqronomda müşahidə olunan və oluna biləcək məsələlər barədə mütəxəssisimizlə müzakirəmiz olacaq. Qonağımız kənd təsərrüfat elmləri doktoru professor Zaur Həsənovdur. Salam, xoş gördük siz Zaur müəllim. Salam, xoş gördük. Zaur müəllim, materialları izlədik və bu ilki hava şəraiti meyvəçilik sahəsində hansı proqnozları deməyə əsas verir? Bilirsiniz, birinci növbədə nəzər almaq lazımdır ki, heç də düzgün tətbiq olunmuş aritenka hava şəraitinin nasıl ola bilməz. Əgər yerində, vaxtında aritenki tədbirlərə düzgün əməl olunubsa, hava şəraitini mütləq nəzərə alaraqdan bunlar hazırlanır. Deməli, hava şəraiti buna təsir edə bilməz. Hava şəraitinin son illərdə hamımız bilirik, görürük bu iqlim dəyişiklikləri ilə danışıq və çoxillik iqlim göstəriciləri ilə son 5 ildə olan iqlim göstəriciləri arasında kəskin fərq artmaqdadır. Və bu xüsusən özünü qış dövründə bəzən çox quraq keçməsi və sonradan
ağaçların özlerinin, bitkilerin özlerinin oyanması ile yeniden şaxtaların ve yağıntıların artması ile müşahidə edir ve bu müəyyən halda artık insanlar buna örgəşir. Kənd zamanı, fermerler birbaşa kəndli bu gedən prosesleri hazır olmalıdır. Yani biz texnoloji, kulluq məsələlərini qabaqcadan nəzəri əsaslarını öyrənməliyik, bilməliyik. Mən epizodlarda da gördüm, baxdım, ağaçların şaftalı əri ağaçlarını göstərdilər. Birinci növbədə mən deyərdim ki, ağaçların özlərinin kəsilməsi prosesi düzgün getməyib, ağaçların formalaşması düzgün getməyib. Şaftalı özlüyündə az zoğ bərpa etmək qabiliyyətinə malik olan bitkidir. Ona görə də onların kəsilməsi ilkin başdan, başlanğıcdan üzümdə olan kimi əvəzediciliklə kəsilməlidir ki, onlar hər məhsul verən zoğ dibindən kəsilib, yeni zoğların özlərinin gələcəkdə məhsulu hazırlanması getməlidir. İkinci bir tərəfdən, şaxta ilə söhbət edirlər ki, şaxta gəlib, çiçək vaxtında şaxta olur. Şaxtaya da hazır olmalıyıq biz. İlin bütün fəsillərində ağaçların qorunması üçün texnoloji proseslər var. O proseslərə əməl etməliyik. Yəni, payızdan tökülmüş yarpaqları çox zaman bağdan çıxarıb, aparıb başqa yerdə yandırırlar. Məsləhət görülmür. Bağdan çıxarılmış yarpaqlar, qurumuş budaqlar, zoğlar bağın bir kənarına toplanır. Külək vuran, daimi küləklər əsən tərəfdən. Onlar toplanır, üzərinə azacıq torpaq tökülür və iki çal çarpaz paya bastırılıb onun üzərinə yığılır. Şaxta bu zamanı qabaqçadan təcrübəli bağbanlar, kəndçilər, yaşlı əhali bilir gecə şaxta olacağını. Səmanın haddən artıq işıqlı olması, ulduzların parlaq olması bunu göstərir ki, səhərə yaxın şaxta ola bilər. Bak, bu vaxtı oyaq qalan növbətçilər, onlar mütləq o topalara od vurur, torpaq olduğuna görə quru yarpaq alışır, içərdən torpaq olduğuna görə yanmır, o tüstü çıxır, adi kömür yanılan kimi. O bu da şaxtan qabağını alır. Külək vuran tərəfdən bütün bağı tüstü götürür. Bu təbii halda bizim xərç çəkmədən, əlavə xərç çəkmədən bağa etdiyimiz bir qulluq məsələsidir. Yəni, bağın özünün məhsulunu özünə qaytarırıq. Yəni, yarpaqlar özlüyündə yenidən onun köməyinə gəlmiş olur. Bu baxımdan bu təbii mübarizə üsuludur. İkinci bir tərəfdən, qabaqlar çox mövcududur. İndi bəzi fermerlərin də mailə gəlir ki, o qədər də çətin məsələ deyil. Tüstü qumbaralar olur. Tüstü qumbaralarını qoyub yandırırlar və bağın külək əsən tərəfdən tüstü qumbaraları bağı tam əhatə edir və soyuq hava kütləsi o tüstüdən keçdikdən sonra müsbət hala çevrilir və şaxtaya donvurma olmur. Yəni, nəticə belə çıxartmaq olur ki, Zahir müəllim, fermerin özü birbaşa burada günahkardır. Yəni, vaxtı-vaxtında qulluq aparmır, vaxtı-vaxtında hazır vəziyyətdə qalmır və nəticə də belə ortaya çıxır. Mən deyərdim ki, bunu xüsusən Kənd Təsərrüfat Nazirliyinin özündə fəaliyyət göstərən o kəndli fermer təsərrüfatlarına qulluq edən orqan özlüyündə təhsil ocaqları ilə, elmi ocaqlarla birlikdə o fermerlərin maarifləndirilməsi üçün müəyyən tədbirlər keçirməlidir. Vaxt aşırı mövsümə uyğun olan hansı tədbirlər görüləcəksə, 10 gün, 5 gün bunlarla məşğələ keçilər və onlar bu işə hazır qalarlar. Və gördüyümüz bu fəsadlarla üzləşməzdir. Dekabrında, məsələn, dekabrın əvvəllərində əgər bu 5 günlük seminar keçirilmiş olsaydı fermer təsərrüfatçıları ilə, ya universitetin nəzdində, Aqrar Universitetin nəzdində və yaxud da ki, müəyyən bir elmi tədqiqat institutunun nəzdində bu seminar keçirilmiş olsaydı və onlara kifayət qədər lazımı məlumat verilmiş olsaydı, onlar buna hazır olardılar. Çox zaman bu fermerlərin əksəriyyəti çox təəssüf ki,
mütəxəssis deyirlər. Onların çoxsu başqa sahənin işçiləridir, başqa sahənin adamlarıdır və ümumi agronomiya elmindən xəbərsizdirlər. Belə adamları biz maarifləndirməliyik, başa salmalıyıq ki, ariteliki... Hətta yerlərdə maarifləndirmə işi aparmaq lazım. Çünki fermerlər tənbəllik edib, həmin idarələrə belə gedib seminara qoşulmaya bilirlər. Əgər lazım bilərlərsə, rayonlar üzrə biz... Böyük mütəxəssislər ordusu bir neçə nəfərlə gedib lazımı seminarları keçirməkcə hazırıq. Taxılçılıq sahəsində bu ildən başlayıblar, amma mən ümid edirəm ki, meyvəçilik sahəsində də bunu diqqət. Sahəsində bu çox vacib şərtdir, bilirsiniz. Bizim çox zamanda buna bəziləri şərait də yaradırlar ki, yerlərdə biraz xəbərsizdarlıq olsun. Çünki xaricdən gələn meyvələr bəzi inhisarçılara kömək edir. O, xaricdən meyvə gətirilmək məsələsini deyirlər. Niyə görə insanlara icazə verilmir ki, xaricdən özləri gətirilmək meyvə gətirsinlər? Yalnız bir-iki nəfər mi gətirməlidir bunu? Amma Zahir Məhəm, ikinci bir sual ortaya çıxır. Yəni, ölkədə kifayət qədər istehsal olunmurmu ki, gedib xaricdən gətiririk onu? Yox, həmin bu dediyimiz məsələlərdən, onu da onsuz da gətirirlər. Onsuz da gətirirlər. Piştaxtalarımızda gördüyümüz meyvələri görürsünüz. Keçən sujetimizdə də danışdıq, verilişimizdə də bu haqda danışdıq. Meyvələrimizin əksəriyyəti, çoxsu tərəvəzlərimizdə artıq xaricə göy tərəvəz səbzə göndərilmir. Meyvələr göndərilir. Bunları çox zaman qalır ortada. O da bahatçılığa gətirib çıxardır içərdə qiymətlərinin artımına. Burada da başqa bir məqam ortaya çıxır da Zahir müəllim. Əgər ölkədə belə meyvəçilik sahəsində vəziyyət yaranıbsa, gələcəkdə məhsuldarlığın aşağı düşməsinə təsir edəcək. Şübhəsiz. Və ondan sonra da daxili bazarda qıtlıq yarana bilər və xaricdən yenə də meyvə gətirmək və yenə də qiymətin bahalaşması yenə bu təhlükələr ortaya çıxır. Qiymətin bahalaşması bilirsinizmi? Əgər bir insanın əlindən keçirsə, müəyyən bir qrupun əlindən keçirsə, onda bahalaşma yaranır. Dərmanlar dedilər. Dərmanlara çox zaman o gələn dərmanların da əksəriyyəti təsirsiz dərmanlar hesab olunur. Çünki bunları bəzən o dediyimiz inhisarçılıq yolu ilə çoxsu gəlir. Bu da çox zaman ucuz qiymətə alınan malların da çoxsu necə bizim adi apteklarda olan kimi necə ki nəzərə gücləndi. Mən deyərdim ki, bu gələn zəhərlərə qarşı da onların da gətirilməsinə nəzarət və onların keyfiyyətinə nəzarət güclənməlidir. Ümumiyyətlə, ölkədə mütərəqqi texnologiya nə dərəcədə tətbiq olunur? Mütərəqqi texnologiya əsas odur ki, tətbiq olunmur. Mütərəqqi texnologiya dediyimiz məsələlərin çoxsunda, məsələn, adi halda o bağın özünü göstərdilər. Nə qədər siz hava şəraiti ilə danışdınız və sonraki suallarına da baxıram ki, burada qoy elə bir yolluq hamısına bir mənalı cavab verə bilək. Bizim xərç çəkmək həvəsimiz çox böyükdür. Məhsul alana qədər xərç çəkməyi xoşlayırıq. Ancaq o xərci minimuma indirib texnoloji qulluğu tətbiq etmək olar. Məsələn, güclü suvarma ilə ağaçları qaldırmaq istəyirlər ki, güclü olsun. Halbuki ona çəkilən xərci adi damcı üsulu ilə kabellərin çəkilməsi, damcı üsulu ilə ağaçların hər birinin sulanması nə qədər bizə qənaət verə bilər? Həmin suyun özünə qənaət olar. Azərbaycan özlüyündə ən susuz ölkələrdən biridir. Bizim öz daxili su mənbələrimiz yoxdur. Bizim sularımızın hamısı xaricdən gəlir. Ona görə də çox zaman biz asılı qalırıq başqa yerlərdən. Daxili, çayların suyu azalanda, suvarma problemi ortaya çıxır. Demək onların da çox suyu özlərində kəsirlər, bağlayırlar necə. Elə özümüzün suyumuz hələ istərsən ki, su hövzəsi özlüyündə bətxalq qonşularımızın əlinə keçib və onlar onunla hələ bizi şantaj deyə bilirlər. Yəni, bu sulara möhtiyacın olmaması üçün düşən o yağıntıların, Allahın verdiyi bir yağıntımız var. Bu yağıntıları müəyyən çənlərə yığıb, onunla da su varmaq imkanımız var. Təəssüf ki, bunu istifadə edə bilmirik. O yağışın özünün suyundan istifadə edib və damcı sulu ilə biz həyətə olmasa həyət yanı sahədəki olan ağaçlarımızı, biz içməli su ilə çox zaman ağaçlarımızı da suluyuruq. Əgər bu yağış suyu ilə biz ağaçlarımızı sulamaq, damcı su ilə sulamaq imkanımız olsa, suların, şirin suların özlərinin qənaətinə gətirib çıxara bilərik. Ümumiyyətlə, məhsul yetişməsində suyun amili nə dərəcədədir? Nə üçün bunu deyirəm? Bax ki,
Araz bölgəsində də, yəni Kürdəmir Ağsu bölgəsində materialımız da getdi. Böyük ərazidə, yəni onların dediyinə görə 2000 hektara yaxın ərazidə ağaclar donvurmadan məhv olub. Yəni burada biraz qaranlıq məqam var. Yəni ölkə ərazisində kifayət qədər şaxta oldu mu bu ağaclar donvursun? Digər tərəfdən burada su amili nə dərəcədə rol oynaya bilər və ya da torpaq amili nə dərəcədə rol oynaya bilər? Başlanmışdan öncə mən dedim. Bu son 5 ilin orta illik məlumatları, iqlim məlumatları özlüyündə bu ilkinlə fərqlənməyib. Burada bir fərq ola bilər ki, yağıntıların miqdarı, xüsusən fevral ayından başlayaraq, o yağıntıların miqdarı artdı. Şaxda, ümumiyyətlə, nar üçün, nar özlüyündə 18 dərəcə şaxtıya qədər dözmə imkanına malikdir. Yəni, Kürdəmir, Ağsu bölgəsində 18 dərəcə şaxta oldu mu ki? Mən inanmıram, o qədər şaxta ola bilsin və şaxtadan bu qədər ağaç məhv olsun. Əsas şərt, əsas təsir gücü mən bilən, ötən də o verişimizdə də bu barədə söhbət elədik, arid torpaqlardır bunların əksəriyyəti. Kürdəmir, Ağsu bölgəsində Kür Araz düzənliyində yerləşən torpaqlarımızın əksəriyyəti arid torpaqlardır. Suvarma getdikcə aşağıdan şor sular üzə çıxır. Narın isə buna dözümlülük imkanı çox məhduddur. Bax, o suyu verirlər ki, narın boyunu artırsınlar, məhsullarını çoğaltsınlar. O şorun qalxması ilə bitkilərin əksəriyyətinə öldürücü təsir göstərir və o duzların əksəriyyəti zəhərli tərkibə malik olan duzlardır. Bunlar bitkinin məhvinə gətirib çıxara bilirlər. Mən inanmıram ki, burada doğrudur, mən bəri başdan deyə bilmərəm. Şaxta vurma da hal ola bilər, amma 2000 hektar torpaq sahəsi bu sahə də deyil. Bu qədər sahəni birdən-birə şaxta vurmaq imkanına malik. Mən görmədiyimdən deyə bilmərəm, amma ümumi iqlim şəraiti ilə əgər müqayisə eləmiş olsaq bu ilin və narın ekoloji tələbini götürmüş olsaq, İnanmıram ki, 18-20 dərəcə şaxta olsun ki, narın gerisi hissəsini tamamilə məhv edə bilsin. Çoxlu hissələr 20-22 dərəcəyə qədər dözə bilir. Nətər olur ki, burada Azərbaycan şəraitində belə şaxta olur. -22 dərəcəyə qədər. Bəli, -22 dərəcəyə qədər şaxtaya aşağı hissələr, gövdə çoxlu hissələr dözə bilir. Yonidən bərpa eləyə bilərlər. Nətər olur, Göyçədə yaxın Göyçayda olan bağların əksəriyyəti normal vəziyyətdə olur. Yəni burada yenə də qulluq texnologiyasına gəlib çıxır da, sizin verişin əvvəlində dediyiniz kimi. Özünə birincisi, hər bir aqronom qışı qabaqcadan görüb onu hazırlıq görməlidir. Ağacın qışı hazırlanması imkanı getməlidir. Meyvə yığılan kimi dərhal don suyu verilməlidir. Yarpaqlar töküləndən sonra don suyu verilməlidir. Köhlər dərhal keçməlidir. O don suyu ondan ötərindir ki, qış zamanı onlar soyuqda qalsın. Köhlərin inkişafı haradasa müsbət 5-6 dərəcədə artıq fəaliyyətə başlayır. Yerüstü isə 8-12 dərəcədə başlayır. Deməli, köhlər oyanmalıdır ki, yerüstü isə inkişafa başlasın. Əgər biz köhləri don suyu ilə yatıstırırıqsa, saxlayırıqsa, yerüstü isə oyana bilməz. Deməli, burada haradasa görkür səhvə yol veriblər. Səhlənkarlıq olabilir. Nəsə, düzgün rəyat olunmur. Ümumiyyətlə, ölkədə kənd təsərrüfatı sahəsində bizdə səhlənkarlıq daha çoxdur. Nəinki, hər şeyə vaxtında diqqət etmək. Şübhəsiz, biz nəticə ilə mübarizə aparırıq bəzən. Səbəbini müəyyənləşdirə bilmirik. Nəticəsi ilə mübarizə aparırıq. Gəl, o səbəbi aradan qaldırıq. Səbəb isə o dediyimiz məsələlərdir. Aynındır. Bir də quraqlıqla bağlı material oxudum. Yəni, yay aylarında Aran bölgəsində quraqlığın gözlənəcəyi dedilər. Ümumiyyətlə, quraqlıq yaz-yay meyvələrinə daha çox təsir edir, yoxsa payız-qış meyvələrinə? Bu quraqlıqda necə sığortalanmaq olar? Siz bu yayda yetişən meyvələrin əksəriyyəti yazdan öz paylarını götürmüş olurlar. Deməli, bizə payız-qış mövsümündə yetişən meyvələrə, meyvə bitkilərinə qulluğu sürətləndirməliyik. Yenə təkrar edirəm, qulaqlıqla mübarizənin birinci və ilkin şərti hər ağacın özünə fərdi qulluqdur. Bundan ötürü damcı üsuluna keçməliyik. Əgər biz həqiqətən də məhsul gözləmək istəyiriksə, hər tərəf onun donsudayım. İkinci bir tərəfdən, gövdə ətrafının özünün sağlanması xarakteri var. Gövdə ətrafı
bitkilərin gövdə ətrafı necə saxlanmalıdır, cərgərası necə saxlanmalıdır. Aydın da təşəkkür edirəm sizə Zahar müəllim, geniş izahatınız üçün. Çox sağ olun. Minnətdarım, sağ olun. Bu il meyvəçilik sahəsinə məhsuldarlıq necə olacaq? Kənd təsərrüfatı elmləri doktoru professor Zahar Həsənovla bu mövzunu müzakirə etdik. Aqronom isə davam edir. Bu il əkin və mayalama proses zamanı havaların əlverişsiz keçməsi taxılın bol olacağından xəbər verir. Şimal-qərb bölgəsi olan Şəki və Zaqatalada taxıl əkininə xüsusi önəm verilir. Bəs məhsuldarlıq necə olacaq? Əməkdaşımız araşdırıb. Əkilən 12.221 hektar taxılın 8.443 hektarını buğda, 3.778 hektarını isə arpa təşkil edir. Ötən il hər hektardan 26-27 sentiner məhsul əldə edən fermerlər bu ildə əkindən yüksək məhsuldarlıq gözləyirlər. Bizim təsərrüfatımıza, bizim rayonumuza ən birinci gəlirli sahə o taxılçılıqdır. Bu fermerlərə kəndsal məhsullar istehsalçılarına, istər sürtki və yanacaq materiallarına görə verilən kompensasiyanın ödənilməsi, istər buğda və çəltik istehsalçılarına subsidiyaların verilməsi, istər güzəşli qayda kübrələrin verilməsi, leasing texnikasından istifadə olması və s. tədbirlər hər biri vaxtı-vaxtında yerinə yetirilir. Bunun müqabilində də cari ildə də proqnozlaşdırırıq ki, məhsuldarlıq keçən ilkindən yuxarı olacaq ki, aşağı olmayacaqdır. Taxılın yetişdiyi ərəfədə ölkə ərazisində iqlim şəraitinin əlverişli olması Şəkidə də bol məhsul olacağına əminlik yaradır. Şəki rayonunda 2016-cı ilin, yəni bu ilin məhsulu üçün 2015-ci ilin payızında 67 min hektardan yuxarı sahədə payızlıq taxıl əkilmişdir. Məhsuldarlığın bol olması etibarlı ərzaq təminatında mühüm rol oynayır və ümid edirik ki, bu il bizim məhsuldarlığımız ötən ilki ildən də, yəni 30 sentnerdən də yüksək gözlənilir. Rayonda yüksək məhsuldarlıq əldə etmək üçün Bitki Mühafizə Mərkəzi tərəfindən vaxtaşırı müxtəlif tədbirlər həyata keçirilib. Təbii ki, təbiətin də rolu az deyil. Pərvanə Mustafayeva, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Zaqatala və Şəkidən xüsusi olaraq aqronom üçün. Bu həftəlikdə bizdən bu qədər. Gələn həftə yeni mövzu ilə qarşınızda olacağıq. Verilişimizlə əlaqəli demək və bilmək istədiklərinizi aqronom@şarasikepes.tv.az elektron poçt ünvanına yazıb göndərə bilərsiniz. Salamat qalın.